Bugün sorunumuzun baş sahib xanım olan Ayblik xanım qızlar mərkizimiz sizlərimizin loqorumuzu körüb durğunanlardək qələm və kitab onun simvolu olan Birlik bağlarının uzunluq, zulmətlərin yurutqıcı, ay kəbi nur keçidi üzünə xizmət nişanı qılğan, üstündəki sözlü rənglik, Meravayt simvolu olan xanım qızlarının mərkizi bulub. Bugün kübaliyyətimiz biz, bizim mərkizimiz qurulğanlığının uçuluğunu xatırlaşıb bilən bölgə, bizdəki xizmətimizin kiçik qısmı olan yazılıq tətilik oxşumuzu layiqatlı bitirgən oxucularımızın təbrikləş üçün yığılıb oturubduq. Qanəm Səhməllə qalan söhbətdə paliyyət cərəndə bölgə deyişkən olsaq, hazır paliyyətimizdə mübarək Quran avazı bilən başlayıb gidəyilik. Mərkəzindən xizmət qoşun çıxan bolsaq mı? Ləkin bugünümüzə yetib gelişdə əlbəttə bizimki kən xalqımızın maddi, mənəvi yardımları və qılğan dualarına bərəkətdən ayırıb qarayalmayımız. Cümlədən bugün sizlərin qiymətli vaxtından çıxırıb bizi qollaş üçün bir yerə gəldiklərindən, bizi yalnız qoymağanlığından mərkəzimizin adına nəm Allah rəhmətini bildirmək. Əndə növbəti mən bizimki oxucular vəkilimizin qısqa şey sözləşməyə təklif qılmaq. Aybilik,
minən ailə. Mən Aybilik gəlini kəlgən çığımda kiçik idim. Bu uçaqda Aybiliknən sırtıdın qarabla nimirgən adlı bir cay digən idim öz-özüm gəl. Amma işi gəlkirib heyran qaldım. Azadə, pakız, nətlik büzəlgən bina işi minən diqtimli tartqan idi. Sınıflarımı yuruq bulub, okuqçılardan bəzəlləri tapşırıq işlətqan, bəzəlləri bəzəlləri gün iş qılatqan, yəni bəzəlləri Kur'an okuatkan idim. Kıyar gülü akarsan ilim aşıkları Huddi Nur'un etrafı da çörgüle uçup yürgen pervanlar gibi körnetti. Yataklarına çıktım. Pah, ne mi digen ölçemlik rahat yataklar bu? Devletin heyecan bilen. Vatendin ayrılık aile ata anne sığınır. İlgisi de yürgen küçük kine kalbimge illik bir nur yıkıp kırdı. O ay biriknen aile mühri idi. Mən şu gündüm başta bugünkücə aşı ailəmdə digim kəlgən uyğurca mızdik tamaqlarını yiyəm. Çarçısam azada yatıqımda yedir. Dostlarım, savaqlaşlarım bilən sırdışıb çət əldiki musafırlıqını yiyəm məkdimən. Bunda sən məndin. Sən şu mızdik tamaqlarını yiyəm. Rahat yataqlarda uxlam öttüğümü dəb qalmanlar. Abiliknin tınqı kuvvetlik yataqları Ögünədiqan bilimlərimi sərxil. Mən hazırqıcə ana dil, matematika, ingilis dili, fən bilimləri, əqidə, təvhid, şərqi Türkistan tarixi və coğrafiyası qatarlıq dərslərini ögünübla qalmasın, Qur'an dərslərimi oqvatı mən. Oqutqıcı ustazlarım bilim biriş bilən birgə mənə anlıq mihrini verdi. Vətənni, ata-anamni, qaçanqı sığınıb monlanqınımda ustazlarım bişimni sılab yinimdə tördü. İlim denizdə texmi şonqıb, dördanələrini süzüb çıxışımqa küç bərdi, mədəd bərdi. Şuna deymən, ay bilik, minən ailəm. Olmaq oxucumuzun Allah razı olsun. Mehmanlar, bizimki asaslıq məqsidimiz, prezentlerimizin yitildiriş və çəndək duruş. Şuna da növbətimiz paletimizin ki, numurla qısmaq gəldim. Əndə numurla qısımda mən sizlərinin qızım tonlandığı üçün bizimki üsmür riyasətçilərimizin səhnini təklif qılmə. Xanamsı riyasətçilər, səhnin mərhəmət. Assalamu alaikum, illik mehri bilen, bizde sağlam çoğulga cepakeş atanlar. Bizde yaramlık evlat buluşumuz için acil söndürgen mihnet yaş ustazlar. Hem onlarla kelgen kadınlarla merhaba. Mani heç beş digiçe biz üçün tolma ehmiyetlik, mol mezmunluk bulgan tətillik okşumuzni ahırlaştırıp aldık. Şunda, şu münasebet bilen özümüz yaxşı görüp durup tayaran numurlarımızni sizlerle sunuş pürsütüki erişkinimizde tonumu kursanınız. Kani emsa, biz dostlarımızı çağırsak, hemimiz birlikte kuşallık kalcım olaylı. Kani merhamet. Yaşak bizlerge nur olmayacağız kan, o kıymet digenge koynumni aç kan, nam çöhre. Toxtamay, ilimni elim var dedim, ümmətnin qiymətini
qasminimdə hər səhər tan bilən atxan vədən. Atamna dilini yitətlikən, anamna atını da dastan vədən. Bahardək hər fəsil çiçəklikən, qışı yaz hər fəsil banları bostan vədən. Ətimiz üstün gəşərəb yapar, müstəhkən dağlarla qalqan vədən. Özümüz şanını sorab tapar, canlar ne alqanda, alqanda vətən. Ey vətən yürəkli yaqqan vətən, ey vətən qıbırda aqqan vətən, hər gecə ay bulub asmınımda, hər səhər tam belən atqan vətən. Adam nə dilini yedəkləyən, adam nə adını da dastan vətən, bağırdək ərbəsin çiçəkləyən, kışıyaz ərbəsin bağları bostan vətən. Bye.
olduğunda hemeniz o yürge ihtiyarsız hayacan tutulup siyahlama gözlerimiz bayrağımızdan rengindeki kök asmağa tıkılışmaktı. Ondan da bütün sorun əhli birlikte vətənimizin əsləri çıxardı. Mən vətənsiz əməz. Minim ve her kimki oxşaş, güzel bir vətənim var. O, tüprüqü münbət, qoyunu kəm, havası saf, tört pəsli iniq, meyvesi şirin, mol yarası baylığa sahib olan Şərqi Türkistan. 9 dövləti qoşunu bulub, 1,828,000 kvadrat kilometrlik kənzimliğe iqib olan vətənim, dünyadaki ikinci çoğunluq, təklimakan qonluğuğa, dünyadaki en uzun içki quruqluq dəryası, tarım dəryasıya iqib olan bağrı kən zimin. Minin vətənimdə heyvətlik tanrı tığım var. Minin vətənimdə baturluqnun, qaysarlıqnın namayəndisi olan, qarlıq çoxularda içilib duruduğan qar leylisi var. Susuz çöllərdə yaşılıb duruduğan toqraqlar, çöllərini bezəb duruduğan rəngdar yulğunumlar var. Minin vətənimini tərifləsəm dilim, yazsam küçüm yetməz bir zimin. Hər kim vətənində xalısı yürər, xalısı kilər. Amma mən, barı məndə baralmay mən, yürü məndə yürənməy mən. O, şundaq bir vətən ki, güzəllikigə yıraq-yıraqdın xarabla əsləydiğən bir vətən. Vataniyyə Türkistan-ı Şərqiyyə. Ənəliyyə vatanun kəmələkum vatan. وهي أرض منبت واسع ذو جمال منبهر وجوها الصافي المعتدل وفصولها الأربع المنفصل وثمارها الناضج الطازج اللذيذ وفي تحتها الخزائن المندفق وتحد لتسع دول مساحتها الشاسعة 1,828,000 كيلو متر مربع وفيها تمتد ثاني أكبر صحراء قاحل ونهر طويل يجري وفيها جبل شامخ يسمى بجبل الله وفيها يافعات الثلوج وفوق جبالنا الساطع أزهار متلون يانع وفي صحرائها أشجار ثاقب وورود وزهور هائج وطني لا أقدر وصفها ينقص لوصفها كلماتي وهي الآن أرض ذو شجون الكل يتجول في وطنه كما يشاء ويتزاور ولكن الأسف كل الأسف لن نقدر على صياحتها ونزهتها وزيارتها الوحوش أحاطت أتذكر من بعيد جمالها وجبالها وفصولها وثمارها ونسيم هوائها. Ben vatansız değilim. Benim de herkes gibi güzel bir vatanım var. O toprağı zengin, havası saf, dört mevsimi belli, meyveleri tatlı, bol yer altı kaynağına sahip Doğu Türkistan. 9 devletten komşu olup 1,828,000 kilometrelik büyük bir yer hacmi sahip olan vatanın dünyanın en büyük ikinci çölü Tekramakan Çölü'ne ve dünyanın en uzun iç nehri Tarım Nehri'ne sahip. Benim vatanım heybetli Tere Dağı var. Benim vatanım da kahramanlığın ve güçlülüğün temsili olan karlı tepelerde çiçekleyen kar leylisi var. Susuz çölde yerleşen toprak, çölleri süsleyen rengarenk yulaflar var. Ben vatanımı tarif etsem dilim, yazsam gücüm yetmeyecek bir toprak. Herkes vatanı istediği gibi dolaşır, isterse gelir, isterse gider. Ama ben istesem de, istemesem de gidemem, gezemem. O öyle bir vatan ki uzaktan izlenip hatırlanacak bir vatan. I am not the one who doesn't have his own country. I have a beautiful country like others. Its name is East Turkestan. East Turkestan has a large territory, rich soil, clean air, delicious fruits, abundant natural resources, and so on. It borders with 9 countries and it has a rich history and a diverse geography. The second largest desert in the world, the Taklimakan Desert, and the longest inner river, the Tarim River, are located in my homeland. The Taklitak, which meaning the mountain of the creator, is also situated in this beautiful land. The snow lotus, a white cottony flower, which is the symbol of braveness and courageousness, can also be found here. The populace, which is able to grow in dry places, can also be found here. They are beautified deserts. It's hard for me to describe my home country. All the peoples can go to their countries freely and visit as they wish. But I can't. It's such a beautiful country that can be told of miles away. Ha, hazır yadlaş başmışıda. Kur'an yadlaş sizgi təskilən no? Təskil o azraq təs. Bıraq dostlarım ilə bir yadlığında tolma həyacanlı bitmən. Əmsi sizin şu dostunuz səhniyi təklif
buldu? Buldum. Qani, merhamet. Arzuyumuzni sizlərin huzurlarına sunmaqçıyım.
Assalamu alaikum Saliha Adash. Sen çoğun bulganda neyin bulsan? Ve aleyküm assalam Adash. Ben çoğun bulganda ümmetimiz kıyar damağa ihtiyacılık bulsa şiir gibi erip ki seni davalaydığa doktor bulurlar. He yakşı alim Yahudi hem doktor o kutbacı davetçimiz yakşı o bulganda nim bulsan? Ve aleyküm selam adaş men tüm bulganda ila korunguni sancıdoğan yaş noduğlarını termes kaldıran okut koçu bulunan. He yakşı alem yakucu hem doktor okut koçu davetçi. Allah'ın kapağındaki Adem hiç kaçan harlanmaydı.
Xatircəm bolğun. Türmədikilər çıxudun. Sulaqdikilər azad buludun. Kisəllər saqıydın. Musafirlər qaytıb gəlidin. Yurdunlu var sən. Tupırıqını söysən. Özdən lirgi çömülüsən. Yol köçülür da uzaq uzaqmansın. Tamaqlarını toyma yeysən. Sən siyğınğan, tağı dəlya, bağı bostallarla əməz. Hətta işəkdən hanışı, qoyunun mərşi, toxunun çılışıya qədər görsən. Xatircəm bolsun. Çət əl kimi könülsən. Til, örüb adətini mi ögünüsən. Pul, mal, yüz abroyunu mu tapsən. Balaların okuydun. Kiçikleri çoğun bulunur. Kudu bacı bulursan. Hayatı devam etsen. Balaların, ehli evladın senden pehirlidir. Sen o aman bir günü Giganet'te yaşayan özelden ibaret palvanın tarihini yazırsan. Hatır cem bulunur. Düşmanın yok oldu. Zalim hakimiyet zaval buldu. Hiç kimden hakkı hiç kimde kalmaydı. Yakılgan mescitler yeniden serildi. Kur'an kitaplar kaydeden besildi. Bu pak əqidədən ibarət İslam nuri öymə öykürüdü. Ətraf-ətrafda əzanı yanraydı. Həqqaliyyət adaleti hər tərəf çaqnaydı. Kök İslam bayrağı süzük asmanda qaydıdır, cülağını durdu. Xatircəm olğun, sınav yolun doğra. Sən ərkinlik azad yolum adam. Sən həqqaniyyət yolum adam. Pərişlə, kanat yayğan, səb-səb dozub azad qılğa yollardım adam. Gerçi bu yol cəfalı, uzun olsun mu, ləkin haman axır var, mənzil enir, toğur yol. Bu yol manqallar əzəldir, şey məqulğan eməz. Xatircəm bolğun, xudalıq davası qılğan Firavun öldü. Dünyanı soğurğan Çingizxan və İskəndər öldü. Dünya xəzizini yeniləyən Qarun öldü. İslam xəlifəliyini buzğan Hülaq xan öldü. Xitay hakimiyyətini qurğan, tümənmən yıllar yaşaş üçün qol götürgən Mavuz doğumu öldü. Mənun Şi Jinpingmi öldü. Ligin İslam qoludu. Qilibli qalmayı üstünlikni yerləydi. Xatircəm bolğun. Allah bilən qəsəm ki, İslamiyyət girməyən öy, Müslümanlıqdan fəxirlənməyən adam, Qur'an hüküm sürməyən cay, İslam bayrağı titrənməyən dövlət, Müslümanlar qədim basmaq əzimin, əzan anlanmaydığa yer, səydə qılınmaydığan tüpürək qalmaydı. Şundaq bir vaxt gidiyordu ki, mişimizin öpkən bu günlərin qarı düşükəlikini hiss qılıb qalımız. Fəqatlı səbir qeyrək, azıraq səbir qeyrək, ümid qeyrək, iman qeyrək. Gerçi bizdə heç nəsi yoxdur ki, hiss qılsaq mı, həqiqətən həm nəsi var. Çünki Allah biz bilən, biz mi? Allah bilən. Xatircəm olsun. Ayşəcan, siz dərsin sirkı vaxtlarda qanaqşdan qılışı yaxşı görsünüz? Mən kitab oxuşu yaxşı görmən. Ləqən bəzi telefon və aybətlərimi körüb qoymən. Mən bu kardonları görgən bək yaxşı görmən. Həndə şu qoncaqlar uyğur bulub qalan bolsu dəb mi oynab qalımən? Qoncaqlar uyğur olmazdıq mümkün. Ləqən onlarla hər qatırlarda avaz verəliyiz. Həcəb yaxşı, əmsi şunda qılaylı. Flash in the park guy, there if you need something is on you. I hope so. We're really fighting the clock and every minute counts. Wait, they're all locked? Well, I was hoping you
play for us. We are in a really big hurry. Sure. What's the breed? Number? 290 HD03. Minobur soğulun bu. İnsanlığa kanca işledi de.
Bu kundoq zolimdi. Bunu demekçi bolgan ey bizim o qayrığanda başqalar bizni yaxş görməy qalarmı? Yaxş görüşdüm qeyr Yusufla biz qondaq bunu yok. Əgər sizə hər daim yaxşı adam olsanma, həm adam sizləni yaxşı gördüm alırım. Ömsü mərhəmət! Ulanı qacan da yarladın la? Bu gün siz köğünüz yerim, öydün talağı, talağı yatmaya çıkandı kıldı. Hə? Ballarım, beni böyle hoş buldunlar. Rahmet sizlere. Allah sizlerden razı olsun. Hiç kim? Sen mi beni böyle hoş buldun? Ho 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 ho. Ballarım, Allah başkalarını hoş kullarını pek yakış görüldü. Allah sizlerden razı olsun. Ve size geçsin acırı versin. Amin. Allahu Ekber. Mama üzdün mü? Ha-ha. Oo, hat yaptı, hat yaptı. Aba dadam da hat yaptı. O kaya. Assalamu alaikum, abisi ve umak oğlum. Kanak ahvalım var. Yakıştır adamızlar. Beni sorsanlar, ben mi yakıştır adamım? Sizlerini bek sevindim. Sen ki? Ben de bek sevindim. Mana bugün ayrılığımızda heç beş deyicə bir neçə yıl oldu. Vaxt mündi gəntiz ölkən mən, cinim oğlum. Sən bu çox bulub kətkənsə, gözlərimdə üç kətkən var. Əqıllıq oğlum. Sana deyən gəflərin yan kulaq saldım. Sana birdən bir amanetim olan abanı yaşlı qarın oğlum. Sizlər hər gitmə ümitsiz olmalı. Biz haman uçuşumuz. Şunu unutmalar ki, Allah səbəb uçuşlar bilən bilər. Əgər dünyada uçuş işinizi bulmaq qalsa, ahirətdə çöpün uçuşunuz. Zalim düşmənlər bizi yoxdumuzda xamriyalar qovarılır. Bizim sizlərdəki daxillik avadlarımızdan varlığını unutub qaldı. Yaxşı oğulun balam. İlimin bilən zalimlərə təqabül durdur. Öz onlarını köp asıranlar. Görüşükcə sizlərini Allah'a amanət qalın. Yaş idub uzun səfərgə atınıb çıqqandı biz. Әмді атқа мен күдәк боп қалды әнән әміріміз. Сәхла, сіз бұл шейіні аңыға мұ? Әлбәтті аңыға. Бұл өткір бұғамның ізнамын әрәмес мұ? Тоғыр еттіңіз. Әр қатым өткір бұғам қоқшаш әйзатымыздың мұшындақ есіл әсерлерін көрілімді, оларының нәхайды пәкілініп тұр өп әсілеймен. Ondaqda biz öz qulumuz bilən yazıb təyərləğən cüvəndəki numar arqılaq şub hop boğularımızla salam yolur dəmdək? Boludur. Həni, mərhəmət. Salam, ey qələm həm ələmli yetişkən böyük adımımız. Şərqi Türkistan, İslam Cumhuriyyətini qurğuçularının peşvası, dana, tədbirlik, vətənpərvər boğumuz sabit damıqlam. Sən Tuncə Cumhuriyyətini bizlərə qurub bərdən. Sən başlat bərgən əşi yolda, dövlət quruşunun istikidə talay əvladların keçik indöz vətən mütləb gəlmaqda. Şirin qalanların qəlblərə məlhəm olmaqda. Sən başlat bərgən bu yolda, vətirimizdə qulumuzğa qayt elib, inşallah yeni bir İslam Cumhuriyyətini qurub çıxımız. Xatircəm bolğun,
asası marif diyen ideye boyunca yanıqlarına bayrak oldun. Rəhmət sana baba, dünyadaki əcdadlarından fəxr edilən, talan insanlarına oxşar, minum o əcdadların biz üçün hayatı bilən bədər ötüdür. Tarixini qanlı bilən yazı deyərək mən. Rəhmət sana, rəhmət, izlərəm əsla gömülməkdir. Salam, ey ot yürek şairimiz. Hazırkı zaman Uyghur edebiyatının danlıq vekili. Yıllarca cevap şiire arkalık, ebedi hayat monarını tıklı geldi. Ahırkı cenge atap koyarmen oğlunu diş arkalık, en küçük, üzülmez ümitli bizlerge kaldırgan ecdadı Lutfullah Müteller. Şiirlerim tıllarlı dastandır. Yıllar meydanı tutup pakaklar külmen. Aldığında kızırıştın, artık körmen ölümlü. Qeyrdimən dər artıq köməl bölmən, ahırqı cəngə atab qoyar mən qorulumu. Salam Ötkür baba. Aramızdan kəşkilinə közünü yumub açıqca bizə yıllar durdu. Yıllar ötsün o simayım ölçmədik, ızlarım kömülmədik. Sən atab sən tapusi bu izni bir gün növrünü siyafi çevrimizde işar kılıp ümidoni dizdin üzmüdüm. Kara baba, sert sert bulup arkandın dizdoni besin kilvatkan evlatlarıma kara. Sen yazgan romanlarım arkalık rakiki tarifimizni bizge yurt verdim. Şehirlerim arkalık üzülmez karvanlarımın sepige cengi varlık beyişimdim. Hatircem oldum Ötkür baba. Bu karvan sepi asla tohtap kalmaydı. Salam, oyğan uyğunu yezip, yürge xalı qışqını küyüb kül bolğan, ağaçını yezip, zalimnin zulmü aldı tik durğan, əcdadım Abduxalıq uyğur. Sən tunuğan həqiqətini tunumu keçikib tunuduq, bizni keçür. Zalim sinin bir meşcanı kəstim o, minlağan, milyonuğan başlar, izini besib tik durdi. Sən toğluğan oyğan uyğurğu qara. Sinin qabil izbasarın fər xıltılda toğlağatıdur. Ey pekir uyğur, oyğan uyğun yeter. Sende mal yok, emde kesse can keter. Bu ölümdün sen özanı kutkazmısan, ah senin halın hater, halın hater. Salam ey vatan bütün yürüge ot bulup köygen, kehirlik ecdadım, memteli. Sen yığma ağırıpka asas silip, izcilerini yetiştirdin. İdiyimizde böyle ki kendiriş için dövlet marşı yazıp verdim. Sende şundak bir yürek var idi ki, onun oti bağırlık zalim, bütün zalimlerini köydürüşken kadir idi. Ama bunu sezge zalimler seni zulüm zundandırdı köydürdü. Ular sen bir memtelini köydürdük de mağrurlanmışsın. Arkanda san sanaksız memteli efendiler izinle besip meşinini kütürüp gelmekte. Ey ulu vatanımızdan yakınkı tarixi da vatan müstakallığının meşeliğe ot yakan törp kardırımız. Her birinlerine otluq salam, ali ihtiram. Sizler bizden nurluq meşeliniz. Sizler bizden tılları dastan pəxrimiz ve bilgimiz. Sabit baba. Şirin kalamındır, risaletinin hakiki yolunu öğrendik. Abdüqadir baba. Sendir, Abdüqadir baba. Sen sizden yeniçi mağrıbının əhmiyetini sunuduk. Milletini bilimsizlikten harap buludu digen idiniz baba. Mana iz basarlarınız bilim iniş yolu atlandık. Bilimsizlikten kalkınını çaktık. Lütfullah baba, ahırkı cengi atap koygan oğul kızlarınız mana hazır ilim cengi atlandık. Ötkür baba, tapkısı bu izni bir gün nevrimiz ya evrimiz digen idiniz. Mana biz bu izni boylatmandık. Uyğur babamdan halın xətər, halın xətər deyən idası elimə qulaq düyümüzdə caranlab durmaqda. Biz oyğandıq baba, beşimizi götürdük. Rəqibimizdən beşini haman kisimiz. Təbbiq babam etqandək yaşsın, min yaşsın, parlansın istiqbalimiz. Həm onların ümit arzusunu yerdə qoymayınız. Göz yeşili nemlengen bu zeminini hamile kaydırmalımız. Rahmet. Yaşsın ey tatlar!
hörmətlik mehmanlar, mən sizlərgə umaq sığındırımdan qaytadın sizlərgə özgüçü numar təyələb biriz üçün səhnəgə təklif mən. Qəni mərhəmət. Dostlar, min oyunuzaq bula. Hər haqqın bəşdən söyləyir. Özəmli bizgə tanıştırıb qoyuna. Mən bolsam zümrünğa, nur çatqıcı, quyaş bilməm. Minam yenə bir qancı dostum bə, ola bilən kümüşünə qalam silək? Əlbəttə qalayınız. Qəni, mərhəmət.
بسم الله الرحمن الرحيم السلام عليكم ورحمة الله وبركاته Hörməti qazanılar, sözümüz nə sizə bir rəhmət yetişdirən başlayımız. Çünki sizlər bizim dünyaya gəlişimizə səbəb oldunlar. Bizim doğulanlığımızı təbrik edirlər. Sizlər bizə yemək yedirdinlər, içmək içirdinlər və geydirdinlər. Bizim tən sağlamlığımızdan uyğusuz qaldınlar. Bunların qarşısında bizlər üçün parlaq kəlgüsünü və sizlərə gözəl cavablarını qaytarışımızı arzu qaldınlar. Lakin, mən sizlərlə bizgi törəyən bədəllərin onlarından qarşısında tələb olan işlərin onlarından köp bulub keçirdim ən sırayla. Mən bu şu güzəl fəaliyyət münasibəti bilən şunu edimən ki, İslam dini tən bilən ruhunun həq hüquqlarını bəbərabər bir yerdən dindir. İyi atanılar. Sizlər bizdən maddi tərəflərimiz köməl bilgəndək, ruhi tərəfimiz kumu köməl bilgəndək. Sizlərlə Allahın nidasına avaz qoşunlarını ümitləyiniz. Allah kitabı Quranda İyi müminlər, özənlərini və əhli balı çapanlarını dozaqdan saxlanlar deyilir. Biz sizlərlə əhlənlər, biz dozaqdan saxlanış qımıqdır. Sizlər bizim məsul əməsimi? Rasulullah sallallahu aleyhi ve səlləm mundaq deyilir. Həm anlar padici, hər bir padici özünün padisidir məsul. Demək, sizlər öz bərsəndənlərdir məsul. Şundaqla, barilə Şərqi Türkistan pərzlədirdir məsul. İyi adanılar, doğru, sizlər həqiqətən bizim maddi tərəflərimizə köp məsul olunlar. Ləkin köp qısmalar bizim ruhi tərəfimizdən qabıl qaldınlar. Nəticədə biz sizlərinə qalitə fəaliyyətlərimiz, qılıqlarımız bilən köp çərçətdik. Bəlkim bir qısmalar bugünkü günlərdə pərzəndik buluşunu yaxdırmaydan bulub qalan buluşmalar mümkün. Səhət nəmə? Qur'an-ı Kerimdə, Mal dünya, balı çaqa, dünya hayatının zindidir, demedim o? Bəzirimiz ata-anımız üçün bala qaza bulub qaldıq. Dünyanın hər xil cəhətlərində ki, hər xil fikir təsiri görüşürən bəzi ata-anılar balalarını bala qaza ilə oynasa gerək. Bizni mir muhabbətsiz taşlaq qoydunlar. Bizdim birdən bolsumu uzaqlaşına xaldınlar. İyi ata-analar, Sizlər bizni dəb köp bol tapımız dəb cəbə tartmalar. İgiz binalarını, həşəmətlik saraylarını salımız dəb avara bulmalar. Biz sizlərdən nəmi tələb qalımız? Mən bu şu güzəl fəaliyyət münasibəti bilən şunu edimən ki, təlim tərbiyədə balalarla balalarca köz bilən qarışanlarını, balalar bilən balalarca qalb bilən birgə buluşanlarını, İslam dinimizini bizə söydürüb durduq üçünlarını tələb qalımız. Başqalarının ilişkiliyə əməz, bəlkəm, verişli uyğuşunlarını tələb qalmış. Qaq nəmədən qala, qaq sana hayran qaldı deyən sözlər bilən əməz, Allah razı buldu deyən ıxlas tərbiyyəsi verişunlarını tələb qalmış. Tapşırı, məktəb, məsuliyyət, qaydi nizamlar tübəyli, mir muhabbət, azlar özümüzünü qədirsiz his qıldan bulub qaldıq. Balılarca həyəcan bilə uyğuna səbər qılışının ornuna, çoğunlardan bizdən kütkənlərin bəcə gəldiriş üçün ham qayğılar çirmualan halda uxlaq adınız. Balılarca olmaqlıqımız qayıb bulub, çoğunlarla bismi bilən, xalicə fəaliyyətlərimiz bilən sizlərini bizar qıladınız. Axırda tələb qıldığımız bizim ruhiyyətimizə köməl olunlar. Balılarca qalqə iqəb olan adanlarla salam olsun. Əs-səlamu aleykum və rəhmətullahi və bərəkətlər. Mən İran Kanadadan gələn zal dostumun sizlərə nağdı etib veriş üçün səhnəyə təklif olsam bulandı. Heyran bolma həmmigə heyran Önü qalar çizgim o reyhan Qalleylisi, qalleylisi baqqa önməydu Gülzallıqda gülmü perişan
Ötken zamanlarda şındak bir kız bolgan iken. Gerçi yetti azayı saksalamet çıraylı kız bolsa mı? Etraftaki kişilerden hemisi onundan kaçın iken. Neymiş ki demsiz? Çünkü o ezelden başkalar bilen karı yok, minin raz deple yaşaydı iken. Dostlarının arası da bulsa hiç kimge yol koymaydı iken. Her desi onlar bilen uğraşıp, özü de babı oğan hiç kandak bir nesini onlar bilen ortaklaşmaydı iken. Daim şahsiyetçilik kılıp, minin de gibimle alışınlar gerek, hem de derse minin de yanımdaki buluş gerek, deydi iken. Onun bundan kılıklarından zehirken dostlarımı, ahiri o bariyerden kaçırdıgan, onun aralarında buluşunu halamaydıgan bu kaptı. Onun macar muamilleri dostları bilenle çekilinip kalmaydıken, hatta çoğunlarını mı, ata anasını mı örmek kılmaydıken. Biçare anası onun için can köydürüp hizmet kılsın mı, ağırıkçak anasını közge ılıp mı koymaydıken. Tek onun bilen takallışıp, vay vuy, acem beni işgı burayı versek ya. De bizini bakımada tutmanın ki, hem de özel kıkına adamını avarkınmay. Depla, kendine öğrülüp, çıkıp gidip kaladık ya. Müşterikı da küller ötüptü, aylar ötüptü. Emdilikte dostlarımı onun yüzü gila. Sen hem de biz bilen oynamakın, aramızı kırmayın. Adanımız mı senin bilen oynayışımızga yol koymaydı. Hem de sen bilen dost bulamayınız. Dəb onu tərk etişki başlattı. Bu işlerden könlü yerin boğan kızca uduğul apısının yeni kışı girebdi. Bu qitim onun üçün her nərsigi təyyan duruduğun anısı mı, onun qı bolğan açıqı da bir eğizmi artıq yapqınmaydığan, burun qıdayk əgil etməydiğan, hətta onunqa kapıqını aşmaydığan bu qatdı. Dostları, apıları onu taşlı vətkin yetmeyeni dək, məhəllədeki çoğlar mı, onunqa kucaq aşmay, hey isi deyip yeneklerini tutsa, küçükler onu mahallemizden neyirken deyip kollaşka başlattım. Etraftaki bu çetkiki kılgan muamillerde berdaşlık veremeyen kızca yığlam sırığın içe mahalleden ayrılıbdu. Minuttu, mahallenin yerisindeki bulağı berip toxtaptı. Ve bulağ suyunu oynağın içe onun qarab. Ey bulağ! Sen nimi deyin çıraylıq ha? Şuna hem adam seni yaxşı gördü, şundaq mı? Ama o karğı nə? Mən bəksin. Şuna beni hiç kim yaxşı görməkdi. Eğer mən mi səndək çıraylıq buğa bulsam, hem adam beni yaxşı görgən buladdi. Beni çetki qalmağan buladdi, şundaq mı? Dəb uxsınıbdı. Qızcağının bu gəblərini anlağan bulaq səbir qılıb turanmayın. Nimi davad sən, umaq qızcağ. Sən qandaq mı özünü sətli iş kipitin alıdın? Allah şükür kılgın ki senin yetti azayın becerim. Bir cüp gözlerin Allah yaratkan hem de nimetli körüp durudu. Kulakların bulsa Allah'ın kudretlerini anlap durudu. Tutkulların bulsa sen halıgan işini kılmadıysan hizmetin ki teyyar durudu. Hem de yitip bakkına dünyada sende mi çıraylık adam var mı? Ondak bulsa neyim için hem de insanlar menden kaçırdı. Aman sebebini de besancı. Umak kızca, sözümle anla. Başkalar bana mundak muamil kılvatıdı deyiştim burun. Mən onlarla kandak muamil kıldım deyişini oylaşın gerek. Sende birer sevellik olmasa, insanlar seni taşrif etmeydi. Eğer sen halısan, mən sana yol gözde. Digerlerimle kılıp sınav bakın. Belki hem adam kaydedin seni yaxşı görüp kala. Kızca cevaben. Xalayman, evet xalayman. Kini digin, kulkum sende. Ondaq bolsa bugünkü planımız sən hazırının özü də bağçığı kırgində apan üçün ən çıraylıq birini, gülündən birini üzgün. Onun aldığı biri onu bək yaxşı gördü qalıqanını. Əm də onun qoluğu qol, tutuğu put, dərdlərgə dərman boludu qalıqanını edib. Keçirim soruğu, dəbdu. Bulaqının gibin anlığan qız dərhal onudun turub bağçığı qarab minibdu. Ve bakı kırıp çıraylıq güldüm birini aptı da apısığı bir işke aldıraptı. Öyü kırgendin kiyin apısığı karab bulağının etkallarını tekrarlaptı. Ve apısını bekli yaxşı gördü qalıqın iş barlaptı. Kızının bu işlerine heyran kalan anısı onu bağırığı çın besip onu keçir vergenlikini eğitipti. Bu işin könlü illib hoşallıq eskılan kız sekrep taklap yürgün içe bulağının oynağı beripti.
ve onun bulgan ahvalını anlatıptı. Kızının gap amuralıqdan memnun bulgan bulab, onun keyinki planıdan söz içipti. Mana, apamın könlünümü ıtıp aldım. Bugünkü planımız dostlarım bolsun. Sen bağçığa pikirginde çıraylıq göllerden üzgün. Ve başka vakitte dostlarımdan nimemle ayıgan bolsan, şunu elip onların ayınağı bargın. Ve keçirim soruğun. Kız yeni bulağa rahmet etkinece gül üzgüp üzgünü bağçığa kırıptı. Ve bulağının diğerlerini hazırlap dostlarının ayınağı beyiripti. Ve onlardan keçirim sonra bunun dinkin şahsiyetçilik, çıkımcılık, yaman kılıqlarını kınmay onlar bilen yaxşı ödülğalıqını yetipti. Onun bu işlerden təsirlengen dosturumu onu keçirmek geldiğini ve kılgalarının hoş boğallıqlarını bildiripti. Əsliyi gelivatkan, ana balılıq, dostluq mihir muhabbetlerinin könlü soru işken kızcağ hoşallıqlarını yetiş üçün yana bulağının aynıqı jügürüptü. Ama bulaq bolsa işinin tık tügümü geldi gene. Onun ahir qıqıdan bağçığı kırıp məhəlli çoğunları üçün güllərini öz işini ve onlarının inığı verip, ilgilip salam kılıp gün son iş gerektiğini yedipdu. Bulağının geplerini anlasa ziyan tatmaydıqalıqını bilgen kız yine dərhal ornudun turup bulağının deyinini kılışkı aldırapdu. Ve yine bir qıqıdan bağçığı kırıp ətir güllərini üzgünice məhəllige yol attı. İşik aldılırdı oturgan məhəllə çoğunlarına təbəzələn eğilib salam verib, güllərini tutquzubdu və keçirim sorabdu. Məhəllədikilər mi onu keçirib edib, bağırığı bezibdu. Bir neç gün işçidila, həmmə nərsə özgürübdu. Həmmə adam qızcaqqa mehir bilən baqıdıqan, qızcaq mı mehirlər işçidə xoşaq xoran yürüdüqan bubdu. Kızcağ, manı bu hoşallıqlar üçün yeni pulaq rahmet etkini manğını da hemma adam kilip tuyuqsızlı onu koruşu vaktu. Ve kollardaki güllerini onun kusunup, əsli bu güllerge özünün en layık ikenliğini, hazır hemmisinin onu bək yaxşı gördüğallıqını yetibdu. Bu işlerden təsirlengen kızcağ, Əsli bu gül bu maqdaşlarga kimin layık ikenliğini köstüb koyuş üçün onlara yol başlattı. Ve onlarını heliqi bulağının yeniğe aparıp toplattı. Bulaq qarab sözleşki başlattı. Hey çıraylıq bulaq, bulaq, bugün mən sinimi, özəmnimi belli çıraylıq eskiladı mən. Qarığına, manu bugün mən apamın nəzirdə yaxşı bir pərzənd. Dostlarımdan arısıdı bulsa yaxşı bir dost. Məhəllə çoğunlarının arısıdı bulsa, yaxşı bir qız bulalıdım. Rahmet sana sevimlik bulaq. Mən bu güllərini sana birək. Çünki sən bu güllərgə məndim mi bəkirək? Axtıqsan, dəbdu. Bu vaxtı bulaq mı cevap qaydırıb? Aqıllı qızcaq, mən əməliyyət sana işini qılıb birəmidim. Bugünkü bu xoşallıqlarını özün kəldirib çıxardım. Çünkü sen de şundak bir kalıp var ki, sen bana emez belki aşk kalbine rahmet ettin. Emeliyette insandaki hakiki güzellik, çırayı güzellik emez, belki kalp güzellikidir. Kalbi güzel bulgan adam hatalıklarını tonyalaydı, züdeleydi. Şu arkalık özgügümü, özgügümü huzur vereleydi. Eğer hayatın hoşallıkta faydasam, ızcılmışından güzel kalp ilgisi bulup yaşığı, demdi. Mən uyğurca, ingiliscə, türkçə qatarlıq tıllarını bilmən. Ləkin bunların arasından ingilisin naqsı eytqanlı həm eytçidi tolumu yaxşı kürmən. Növbəttə dostlarım lənslərgə ingilisin naqsı eytib rəyimu, qəni mərhəmət. Give thanks to Allah for the moon and the stars. Praise Him all day for what is and what was. They called you your iman, God give it to Shaitan. He is the creator, he is the sustainer, and he is
Aziz Mehmanlar, biz üstüde ballarımızdaki tiyarlığa numaralarını sizlerdeki huzurun lafı olup sizlere az, sizlere az olsun köyünlük kuşatalıgan olsun, ata kılalıgan olsak özümüzün tulum bəxtlik hesablayımız. Üzüm əmimizdeki yemişet otağın her bir mehmandaki az olsun köp olsun uxuculuq hayatı boğan bulsun mümkün. Əmimiz nisbətən uxuculuq hayatı tulumun müşkül boğan bir ceryan, bu lafı yeş kiçik uxuculuğa dəxim şunda. Biz ətiyendin keç boğaca malumla sınıf almışıb biz yerim gün, işləb yerim gün demağın bozaq mı? Ligin uxuç balla, ətigənin keç boğucu oxşaş urunda, qatı xorunluqda 8 saat dərsi qoydu. Və şunun bilən birgə bula bizdənki tətillik dərsimizdən başqa fəaliyyətləyə təyərləqləş və əxil müsabıqlə digəndək Nurgun cəbalarını tartıb ötdü. Şunun bulanın ki, əmgəkini çoxum təbrik işimiz lazım dəb oylayma. Əndi mən növəldə bizdənki yazılıq tətillik oxşumuzun layaqatlı pütəgən Aybili xanım qızlar mərkizimizdəki təvə bütün uxuculularımızı səhnək təklif qilmə. Səhnənin aldı və arxadakı bütün oxucularımız əmanlar səhnək mərhəmət. Növbəti mən bütün oxucularımızla Qulanaq Taxtıbır üçün məktəbdəki oxucular və gəlin təklif qılmayan oxucular Qulanaq Taxtıbır üçün mərhəmət. Növətimə, bizdən yurt cəni, bütün həyatını İslam ilim qadığa
Niyaz da Molla Matımızın bu vakit bir işlerine teklif kılmayan Kan Merhamet. Rahman ve Rahim, Maliki Yevmiddin, İyyâke Na'budu ve İyyâke Nesta'in, İhdinas Sırâtal Mustakîm, Sırâtal Lezîne En'amte Aleyhim, Gayril Mağdûbi Aleyhim Ve Zâllîn, Âmin. Allahümme salli ala Muhammed ve ala âli Muhammed, Kemâ sallayta ala İbrahim ve ala âli İbrahim, İnneke Hamîdun Mecîd. اللهم بارك على محمد وعلى آل محمد كما باركت على إبراهيم وعلى آل إبراهيم إنك حميد مجيد اللهم إن عبيدك بنو عبيدك بنو إمائك نواصل عبيدك ماض فينا حكمك عدل فينا قضاك نسألك بكل اسم هو لك سميت به نفسك أو أنزلته في كتابك وعلمته أحدا من خلقك استأثرت به في علم الغيب إنك أنزلت القرآن العظيم ربيع قلوبنا ونور صدورنا وجلاء أحزاننا وذهب همومنا اللهم إنا نسألك أن تجعل القرآن العظيم ربيع قلوبنا ونور صدورنا وجلاء أحزاننا وذهب همومنا اللهم أعنا بالعلم وزينا بالحلم وأكرمنا بالتقوى وجملنا بالعافية اللهم انفعنا بما علمتنا وعلمنا ما ينفعنا وارزقنا علما ينفعنا وزدنا علما الحمد لله على كل حال ونعوذ بالله من هار أهل النار ربنا اغفر لنا ذنوبنا وإسرافنا في أمرنا وثبت أقدامنا وانصرنا على القوم الكافرين على الله توكلنا ربنا ما تجعل فتنة للقوم الظالمين ونجنا برحمتك من القوم الكافرين اللهم نجنا برحمتك من القوم الكافرين الشيوعيين الدهريين اللهم أعز الإسلام بأئمة المسلمين في كل مكان اللهم أعز الإسلام بأمير المؤمنين في ديارنا شرق الإسلام اللهم أنزل مستضعفين من المؤمنين في كل مكان اللهم أنزل مستضعفين من المؤمنين المحبوسين المظلومين في سجون الشعير اللهم اشدد فتتك على أكابر السنة الدنيا الشعير الدهين الكافرين في الدين كما أشدهم وعلى أتباعه وعلى عوامه كلهم أجمعين اللهم اشدد فتتك عليهم كلهم أجمعين اللهم احصيهم مددا او اقتلهم مددا ولا تبق منهم احدا اللهم منزل الكتاب سريع الحساب اللهم اهزم الاحزاب الشيوعيين الكافرين التهريب اللهم اهزمهم وزلزلهم اللهم اهزمهم وزلزلهم وصلى الله على خير خلقه محمد واله وصحبه اجمعين لا اله الا الله الحليم الكريم سبحان الله رب العرش العظيم والحمد لله رب العالمين نسألك موجبات رحمتك وعزائم مغفرتك والغنيمة من كل بر والسلامة من كل اسم لا تدع لنا ذنبا الا غفرته ولا هما الا فرجته ولا كربا الا نفسته ولا دينا الا قضيته ولا حاجة هي لك الا قضيتها يا ارحم الراحمين يا ارحم الراحمين اللهم انصر من نصر الدين واخذنا خذل الدين ربنا فاغفر لنا ذنوبنا وكفر عنا سيئاتنا وتوفنا مع الابرار ربنا واتنا ما وعدتنا على رسولك ولا تخزنا يوم القيامه انك لا تخلف الميعاد ربنا هب لنا من ازواجنا وذرياتنا قرة عين واجعلنا للمتقين اماما ربنا هب لنا من ازواجنا وذرياتنا قرة اعين واجعلنا للمتقين اماما ربنا اتنا في الدنيا حسنه وفي الاخره حسنه وقنا عذاب النار سبحان ربك رب العزه عما يصفون وسلام على المرسلين الحمد لله رب العالمين وصلى الله على خير خلقه محمد واله وصحبه اجمعين برحمتك يا ارحم الراحمين Ахылышпайдыған сорын ек. Бүгінгі дек алдырыш вақыт әмі аңланыңыз яңыз қоймай, біздің шәге әмкәліш бәгелікін лавшын әмі аңлақ текір-текір рахметім нәйдімә. Бұның екен әмі аңланың екі аятыңлағы құшалық вән
qılıtqan xizmətlərinizə bərəkət tiləşib bilən birgə, ən yaxın vaxtda birlikdə amin deyilən dualarımızdan vətənimizin qasımında kötürüş tiliki bilən həmin olan cənab Allah xitab şürmən. Əssəlamu aleykum və rahmetullahi və bərəkətuhu.